Səhər vaxtınız xeyir, mən Sahibə Nəzərova sizə hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı gözlənilir. Havanın temperaturu gecə 20-25, gündüz 32-37 dərəcə isti olacaq. Naxçıvan Muxtar Respublikasında ara bir yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 17-22, gündüz 31-36 dərəcə isti olacaq. Yuxarı Qarabağ bölgəsində fasilələrlə yağıntılı olacağı gözlənilir. Havanın temperaturu gecə 12-17, gündüz 20-25 dərəcə isti olacaq. Qərb bölgəsində bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 18-23, gündüz 32-37 dərəcə isti olacaq. Şimal-qərb bölgəsində ara bir yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 17-22, gündüz 32-37 dərəcə isti olacaq. Şimal bölgəsində ayrı-ayrı yerlərdə yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 17-22, gündüz 32-37 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında da ara bir yağış yağacağı gözlənilir. Temperatur gecə 20-25, gündüz 32-37 dərəcə isti olacaq. Cənub bölgəmizdə bəzi yerlərdə yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 17-20, gündüz 30-35 dərəcə isti olacaq. Qərbi Azərbaycanda bəzi yerlərdə yağış yağacağı gözlənilir. Temperatur gecə 17-20, gündüz 27-29 dərəcə isti olacaq. Belə siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.